İlkin Süleymanovun vəkili Əlbaba Rzayevin oxu aza verdiği məlumata əsasən Nəsimi rayonunun məhkəməsi Tovuz rayon Dondar Quşçu kəntinin sakini 10 yaşlı Nərmin Quliyevanın qətlə yetirilməsində təqsirləndirilən İlkin Süleymanovun həbs müddəti 4 ay artırıldı. Oxazın verdiği məlumata əsasən İlkin Süleymanov müdafiəçisinin iştirakı ilə dindirilərkən törətdiyi əməllərin hamısını tam etiraf edib. Deməli, İlkin Süleymanovun həbs müddəti 4 ayda artırıldı. Bu qədər.